16 yaşındakı kızın ərə verildiyini gördüyümüz hadiseler, bak bu hayatta olub. Evdə halında da gördüyümüz kimi kiçik kardeşi olsa da indi bizə kapını açmadı, biz məlumatlana bilmədik. Ama kənd sakinlerinin sözlərinə görə hadiseler bu hayatta baş verir. Sosial şəbəkələrdə Şəkinin Kiçik Dəhnə kəndində 15 yaşlı qızın ərə verilməsi ilə bağlı video görüntülər yayılıb. Araşdırmalar zamanı fakt təsdiqini tapıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki Regional Qrupunun baş inspektoru, polis baş leytenantı Mahir Mənsumov açıqlamasında bildirib ki, yayılan görüntülər əsasında şəhər rayon polis şöbəsində dərhal araşdırmalara başlanılıb. Araşdırma zamanı 2005-ci il təvəllüdlü MH ilə 1991-ci il təvəllüdlü MS-in evləndirilməsi faktı öz təsdiqini tapıb. Bax, hal-hazırda kəndinizdə olan 16 yaşında qızın ərə getməsi nə qədər? Bu sahədə polis araşdırır, sahə. Bizdə heç bir rəsmi nikah, heç bir məlumat yoxdur bu sahədə. Kiçik Dəhnə icra nümayəndəsi Araz Əliyev faktla əlaqədar bildirdi ki, səhər saatlarında qızın valideynləri faktı inkar etsələr də, sonra məlum oldu ki, həqiqətən də belə bir hadisə olub və hazırda Şəki rayon polis şöbəsinə qızın valideynləri dəvət olunaraq araşdırmalar aparılır. Ayşə Məmmədli, Rəhman Həkimzadə, Vüqar Bəşirov, Dünya TV.